final xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zınqrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Ötən gün müzəffər Azərbaycan ordusu Qubadlı rayonunun Zilanlı, Kürt Mahrızlı, Muğallı və Alaqurşaq kəndlərini işğaldan azad etmişdir. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır. Bu barədə Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev özünün rəsmi Twitter səhifəsində bildirib. Qoşunlarımız cəbhənin bütün istiqamətlərində düşmənə ağır zərbələr endirməklə onun müdafiə xəttini darmadağın edib. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Ötən gün cəbhənin Xocavənd və Füzuli istiqamətlərində Ermənistan silahlı qüvvələrinin pərəm-pərəm salınan könüllülərdən ibarət dəstələri və döyüş texnikaları da məhv edilib. Bir müddətdən sonra bununla bağlı video sübutlar təqdim olunacaq, deyə məlumatda qeyd olunub. Nazirlər Kabinetinin xüsusi karantin rejimi ilə bağlı əlavə tədbirlər barədə qərarına dəyişikliklər edib. Dəyişikliyə əsasən, operativ və xüsusi təyinatlı nəqliyyat vasitələrinin, habelə yükdaşıyan avtomobillərinin hərəkəti istisna olmaqla, Sabirabad şəhəri, Sabirabad rayonunun Cavad, Türkəndi, Qalağayın və Kürkəndi kəndləri, Şəki şəhəri və Kiş kəndi, Lənkəran rayonunun Şağlaq küçə və Şıxəkəran kəndləri, Quba şəhəri, Quba rayonunun Rustov və Zərdabi kəndləri ilə yanaşı 2020-ci il 24 oktyabr 00:00-dan etibarən Mingəçevir şəhərinə, Ağustafa, Biləsuvar, Xaçmaz, İsmailli, Qax, Zaqatala rayonlarına da giriş-çıxış dayandırılır. Həmçinin Gəncə, Yevlax, Mingəçevir, Lənkəran, Şəki, Şirvan şəhərlərinə və Göygöz, Samux, Sabirabad, Quba rayonları ilə yanaşı Ağustafa, Biləsuvar, Xaçmaz, İsmailli, Qax, Zaqatala rayonlarına da 24 oktyabr saat 00:00-dan 26 oktyabr saat 06:00-a dək və 31 oktyabr saat 00:00-dan 2 noyabr saat 06:00-a dək ictimai nəqliyyat hərəkəti dayandırılır. Daha öncə Rusiyanı, Almaniyanı və İngiltərəni qan xaos və qorxu dolu faciə dəryasına qərq etməklə hədələyən Armani Report nəşri indi də Putin üçün edam cəzası tələb edir. Nəşrdə dərc edilən yeni məqalədə bütün erməni xalqının Putinə necə ölüm arzuladığından yazır. Bu hələ baş verməyib, amma erməni xalqı olaraq hamımız bunun üçün dua edirik. Tarixi ədalətin təntənəsinin baş tutacağına və Putinin erməni xalqına etdiyi xəyanətinə tam cavab verəcəyinə inanırım. Türkiyənin Haber Global televiziyası Azərbaycanda yaşayan Ofeliya Qriqoryan haqqında süjet hazırlayıb. Süjetdə Azərbaycanda ermənilərin sülh və əminamanlıq şəraitində yaşadığı bildirilir. Bunun nümunəsi olaraq erməni əsirli Şəmkirdə yaşayan Ofeliya Qriqoryan göstərilir. Süjetin qəhrəmanı indiyə qədər heç vaxt erməni əsirli olduğu üçün həqarətə uğramadığını bildirib. O, Azərbaycanı vətəni saydığını deyir, əsgərlərimiz üçün dua edir. Türkiyəli jurnalistlər Gəncədə işğalçı Ermənistanın törətdiyi terror nəticəsində dünyasını dəyişən mülkü şəxs Bəxtiyar Əsgərovun ailəsi ilə görüşüb. Baku Dablis xəbər verir ki, yasda iştirak edən türkiyəli jurnalistlər mərhumun Sarı və Elcan adlı övladlarının görüntülərini yayıblar. Bəxtiyar Əsgərovun 28 yaşlı həyat yoldaşı Türkan Əsgərova danışmaqda çətinlik çəkib. Uşaqların nənəsi Ziba xanım uşaqların evinə alaram, dikərəm, amma atalarını geri qaytara bilmərəm deyə vurğulayıb. Onların evlərini geri qaytara bilərəm, amma atalarını qaytara bilmərəm. Gəncə atəşə tutulduğu üçün kürəkənim qızımı və uşaqları bizə gətirdi, qoydu. Özü isə qalmadı, dedi, evimdə ölüm, uşaqlarım heç nə olmasın. Qeyd edək ki, 17 oktyabr gecəsi Bəxtiyar Əsgərovla birlikdə daha 4 aylı üzvü atası Sülittin Əsgərov, bacısı Sevil Əsgərova, Sevil Əsgərovanın 10 aylı körpəsi Narin Xalqova və böyük bacısının qızı Nigar Əsgərova həlak olub.
Azərbaycan Silahlı Qüvvələrinin işğal altındakı ərazilərimizin azad edilməsi ilə bağlı keçirdikləri uğurlu əməliyyatlar zamanı əsir götürülən erməni əsir açıqlama verib. Baku WS xəbər verir ki, təqaüddə olan milis mayoru Edik Salakov İstanoyan 1975-ci ildə Ermənistanın Kalinon rayonunun Meslovan kəndində doğulduğunu, 2018-ci ilə qədər Kalinonun rayon milis idarəsində işlədiyini, 2018-ci ildə mayor rütbəsində təqaüddə çıxdığını bildirib. Edik Tonyan daha sonra bütün erməni xalqına müraciət edib. Əziz həm vətənlilərim, uşaqlarımızı Azərbaycan ərazisində döyüşməyə bıraxmaq və qan tökmək lazım deyil. Biz əvvəl çox yaxşı yaşamışıq. Biz bir-birimizlə çox yaxın olmuşuq. Bizim qardaş xoş qonşuluq münasibətli xalqlarımız olub. Digər əsir Valeriya Arpetyan məcburi çağırışla orduya qatıldığını deyib. Mənə dedilər ki, orduya getməkdən imtina etsəm, məni həbsə atacaqlar. Məni ön xəttə, Hadrut'a apardılar. Sonra dedilər ki, geri çəkilmək lazımdır. Orada təxminən 400 nəfər var idi. Sonra müxtəlif istiqamətlərdə getdik. Biz Füzuliyə doğru getdik. Orada atəş altına düşdük. Mən qaçdım, başa düşdüm ki, mən bura döyüşməyə gəlməmişəm, güllədən qaçmalıyam. Edik Tonyanın sözlərinə görə, sentyabrın 27-sində müharibə başlayandan sonra onu və oğlunu hərbi komissarlığa aparıblar. Qarabağa getmək istəmirdim, çünki bizim torpaq deyil. Əgər lazımdırsa, Ermənistan uğrunda xidmət etməyə hazıram, amma Qarabağ üçün yox. Azərbaycan ordusu Xankənd və Xocavənd şəhərlərini atəşə tutmur. Yeni Sabah xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə, Ermənistan tərəfinin Azərbaycan ordusunun Xankənd və Xocavənd şəhərlərini güya artilleriya atəşinə tutması barədə yaydığı məlumat həqiqəti əks etdirmir və yalandır. Bildirilib ki, Azərbaycan ordusu humanitar atəşkəs rejiminə tam əməl edir. ABŞ-ın nüfuzlu informasiya agentliyi Xankəndi ermənilərinin Azərbaycan Prezidenti İlham Əliyevinin çıxışını izləyərkən şəkilini çəkib. Yeni Sabah xəbər verir ki, şəkil Associated Press-in saytında dərc olunub. Ermənilər Xankənddəki bomba sığınacağında Azərbaycan Prezidenti İlham Əliyevin televiziyada çıxışını izləyirlər. Nikol Paşinyan Dağlıq Qarabağ münaqişəsi çərçivəsində qarşı durmaya Rusiyanı cəlb etmək ümidləri puç oldu. Millaz bildirir ki, bunu treyndə Rusiyalı politolog Andrey Ivanov deyib. O bildirib ki, ötən gün Valdai klubunda çıxış edərkən Azərbaycan ərazilərinin bir hissəsinin itirilməsi ilə bağlı vəziyyət əbədi davam edə bilməz deyən Rusiya Prezidenti Vladimir Putin bu açıqlama ilə Rusiyanın Azərbaycanı öz torpaqlarını azad etməkdə mane olmayacağını bəyan edib. Bu gözlənilən idi. İndi bütün iri dövlətlər münaqişənin bitməsini gözləyəcək və yaranacaq vəziyyətlə razılaşacaq. Hamı ən yaxşı variantı olaraq xəritədə qeyd olunmuş sərhədlərin tam bərpasını görür. Paşinyanın Dağlıq Qarabağ münaqişəsi çərçivəsində qarşı durmaya Rusiyanı cəlb etmək ümidləri puç oldu. Politoloq əlavə edib ki, Moskva hər zaman müşahidəçi olub və bu münaqişədə iştirak etmək niyyətində olmayıb.